Azərbaycan Müdafiə Nazirliyi Ermənistan Müdafiə Nazirliyinin növbəti dəfə yaydığı yalan məlumata münasibət bildirib. Ermənistan Müdafiə Nazirliyi Ermənistan-Azərbaycan dövlət sərhəddində Azərbaycan Silahlı Qüvvələrinin bölmələri tərəfindən Ermənistanın Geqarqunik rayonunun yuxarı Şorca yaşayış məntəqəsi ərazisindəki mövqeylərinin Güya Kəlbəcər rayonu ərazisindən atəşə tutulması barədə növbəti dəfə yalan məlumat yayıb. Mayın 25-də günorta saatlarında Ermənistan Silahlı Qüvvələrinin şəxsi heyətlə dolu 7 yük maşını sərhəddin qeyd olunan sahəsinə yaxınlaşmağa cəhd edib. Bölmələrimiz tərəfindən görülən xəbərdarlıq tədbirləri nəticəsində qarşı tərəfin hərəkətlərinin qarşısı alınıb. Bir mənalı şəkildə bildiririk ki, bölmələrimiz tərəfindən qarşı tərəf istiqamətində heç bir atəş açılmayıb. Sərəncamımızda olan məlumata əsasən, erməni hərbi qulluqçusunun ölümü ilə bağlı insident bədbəxt hadisə nəticəsində baş verib. Bu hadisənin Azərbaycan tərəfi ilə hər hansı bir əlaqəsi yoxdur. Bildiririk ki, Azərbaycan tərəfi məsələ ilə əlaqədar Rusiya tərəfi ilə də daimi təmasdadır, deyə Müdafiə Nazirliyinin məlumatında bildirilib.